Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Vətən müharibəsi dövründə Azərbaycana təhvil verilmiş çoxsaylı hərbi qulluqçularımızın məişləri ekspertizadan keçirilib. Həmin meyillər üzərində xüsusi qəddarlığın, amansız rəftar əlamətlərinin, bir neçəsinin diri-diri boğazının, qulaq seyvanının, burnunun kəsilməsi, üz dərisinin soyulmasının şahidi olmuşuq. Bu fikirləri Baş Prokurorluğun İstintaq İdarəsinin rəisi Nemət Əvəzov Sosial Tədqiqatlar Mərkəzinin təşkilatçılığı ilə Ermənistanın Azərbaycana qarşı müharibə cinayətləri son 30 ildə mövzusunda keçirilən konfransa deyib. Onun sözlərinə görə cinayət işlərinin faktlarında bu materiallar öz əksini tapır. Niyə bunlara reaksiya vermirlər? Çünki ikili standartlar buna imkan vermir, deyə o əlavə edib. Nemət Əvəzov, Ermənistan hərbi qulluqçularının lente alaraq sosial şəbəkədə paylaşdığı hərbçilərimizin videolarından da danışıb. Bununla bağlı hazırda Baş Prokurorluğun İstintaq İdarəsində istintaq davam etdirilir. Həmin videolarda bir neçə faktı göstərmək olar. Əsir götürülmüş bir hərbi qulluqçunun boğazını kəsərək öldürülməsi, yaralı hər hansı bir müqavimət göstərmək iqtidarında olmayan, əl ayağı tərpənməyən hərbi qulluqçunun başına avtomat qundağı ilə çoxsaylı zərbələr vuraraq qətlə yetirilməsi kimi çoxsaylı misallar çəkə bilərəm. Bizim insanımız insan deyil, erməninki insandır. Bu yanaşma yol verilməzdir, deyə o vurğuluyordu. Azərbaycan ordusu Ermənistanın hər hansı dövlətin suverenliyimizə, ərazi bütövlüyümüzə qarşı hər hansı təhdidinə qətiyyətlə cavab verməyə hər an hazırdır. Bunu Müdafiə Nazirliyinin hərbi hissə komandirinin ideoloji iş və mənəvi psixoloji təminat üzrə müavini Polkovnik Elşad Əbilov Sosial Tədqiqatlar Mərkəzinin təşkilatçılığı ilə Ermənistanın Azərbaycana qarşı müharibə cinayətləri son 30 ildə mövzusunda keçirilən konfransla deyib. Hər kəs bilsin ki, dəmir yumruq yerindədir. Ərazilərimizdə yaşayan ermənilər də əgər Azərbaycan dövlətinin vətəndaşlığını qəbul edib yaşamaq istəyirlərsə, bundan sonra hər hansı təxribat törətməsinlər, bizi əsəbləşdirməsinlər. Əgər belə hal olacaqsa, Azərbaycan ordusunun qətiyyətli reaksiyasını görəcəklər, deyə polkovnik bildirib. Törətdiyi xuliqanlıq əməlinə görə paytaxtın Nərmanov rayon polis idarəsinin inzibati saxlama məntəqəsində ölüm hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə məhkəmə qərarı ilə barəsində 30 sutka inzibati həbs tənbih tədbiri tətbiq olunan əvvəllər Cinayət Məcəlləsinin 178-ci, 234-cü maddəsi ilə 4 dəfə məhkum olunan narkotik aldəçisi 1975-ci il təvəllüdlü Elşad Seyidovun qəfil halı pisləşdiyi üçün polis əməkdaşları tərəfindən təcili tibbi yardım çağrılıb. Tibbi səylərə baxmayaraq o həyatını itirib. Ölüm faktı ilə əlaqədar məhkəmə tibb ekspertizası təyin edilib. Ekspertlər prokurorluq əməkdaşları ilə meydə baxış keçirib. İlkin xarici müayinə zamanı meyid üzərində hər hansı xəsarət aşkar edilməyib. Faktla bağlı araşdırma aparılır. Bakıda 6 avtomobilin toqquşması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə dünən Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsində qeydə alınıb. Hadisə zamanı 2 avtomobil toqquşaraq kənarda olan 4 avtomobilə dəyib. Rusiya Silahlı Qüvvələri Ukraynanın paytaxtı Kiyev şəhərinə raket zərbələri endirib. Raketlərdən biri Ukrayna Təhlükəsizlik Xidmətinin binasına düşüb. Raket hücumundan sonra binada yanğın baş verib. Rusiyanın Kiyevi bombardman etməsindən sonra Prezident Vladimir Zelenskinin Kiyevi tərk etməsi iddia olunsa da, 2 saat sonra o, iqamətgahın həyətindən video paylaşaraq heç yerə getmədiyini bildirib. Zelenski, Rusiya qoşunlarının paytaxt Kiyev və digər vilayətlərə raket zərbəsi endirməsinə münasibət bildirərək xalqı sığınacaqları tərk etməməyə çağırıb. Ukraynanın hər yerində hava hücumu səngimir, raket zərbələri davam edir. Təəssüf ki, ölənlər və yaralananlar var, deyə o bildirib. Qeyd edək ki, bugün səhər saatlarında Rusiyan Ukraynanın paytaxtı Kiyevə, həmçinin Jitomir, Xmelnitski, Ternopol, Dnepr və Lvov vilayətlərindən raket zərbələri endirib.
Biz Rusiyanın hücumlarını pisləyirik. Ukrayna əlavə hərbi dəstəyimizi yoldadı. Bunu Avropa İttifaqının xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Joseph Borrell Twitter'da yazıb. Onun sözlərinə görə Avropa İttifaqı Rusiyanın Ukraynanın şəhərlərinə, o cümlədən Kiyevə hücumlarına görə kədərlənib. 21-ci əsrdə belə hərəkətlərə yer yoxdur deyə o vurğulayıb. Borrell həmçinin Avropa İttifaqının Ukraynanı dəstəklədiyini bir daha xatırladı. İndi xüsusi hərbi əməliyyatın keçirilməsindən 100% razıyam. Bunu Çeçenistan rəhbəri Ramzan Kadyrov Ukrayna şəhərlərinin bombardman edilməsinə münasibətində deyib. Biz səni xəbərdar etmişdik, Zelenski. Rusiya hələ başlamayıb. Ucuz şeylər kimi şikayətlənməyi dayandır. Amma daha yaxşısı o gələnə qədər qaç. Qaç, Zelenski. Arxaya da baxmadan qərbə tərəf qaç, deyə Kadyrov bildirib. İranın paytaxtı Tehranda polislər yoldan keçən maşınları dəmir dəyənəklərlə əzirlər. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Bildirilir ki, İran polisi əhalinin əmlakına ciddi ziyan vurmaqla insanları vahiməyə salmağa çalışır. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.